Mənim uşaqlığım çox, çox çətin olub. Yadıma düşəndə köyrəlirəm. Allah Teala insanı yaradanda onun uşaqlığından o şüuru verir. O 416. diviziyanın haqqında yazılıbdır burada. Fəxr edirəm, getim gözümün şahidi olur. İnsan var, nur səpər, işıq yandırar. Yunus olan hamısının dayağı olursa. 15-ci ildən kongresin sədrisiyəm. Nikolayev vilayətində diasporamız çox güclüdür. Salam Azərbaycan komandasının çəkiliş heyəti. Bu dəfə həm yerlimiz gördüyü xeyirxah işlərlə bütün dünyanın diqqətini özünə çəkmiş Azərbaycanın Nikolayevdəki diasporasının sədri Yunis Əliyevin sorağı ilə məhz Nikolayev şəhərinə üz tutdu. Yunis Əliyev Şəmkirin Şiştəpə kəndində anadan olub. Uşaqlığı bir qədər çətin keçsə də, amma bugün onun sahib seçilən insan olduğu göz qarşısındadır. Nümunəvi işlərindən ən başlıcası isə 1941-45-ci illərdə həlak olmuş milli qəhrəmanların xatirəsinə öz şəxsi hesabına 416-cı Taqanrog diviziyasının xatirəsinə yaradılmış abidəni göstərmək olar. Bugün isə siz həm Yunus Əliyevi yaxından tanıyacaq, həm də ki gördüyü işlərlə tanış olacaqsınız. Odur ki, gözünüz salam Azərbaycanda olsun. Mən Azərbaycan, gözəl Azərbaycanın gözəl bir rayonunda, gözəl bir kənd, Şiştəpə deyilən kəndində göz açmışam. Biz ailədə iki bacı, iki qardaş olmuşuq. O böyük bacı gedib o ailənin nə təhər deyirlər, böyüyü mən olmuşam. Bütün nə yük olub, o qalıb mənim üstümdə. Və yaxud da bizim nəsilə mələhli nəsili deyiblər. Mələhli deyilən nəsil o kətdə çox bir adlı, sanlı, sambalı bir nəsil olub, bir axsaqqal olub oran. Mənim babalarım çox axsaqqal, hörmətli, belə bir insan olublar. Babam mənim, qoca babam, o adı olub qoca. O heyvanını gətirib, qoyunu gətirib qurbanlıqda kəndin ortasına yığıb da, qurbanlıqda ötənə keçənə deyilmiş pulsuz, abala qurbanlıq apar. Bunu mənə yaşlı kişilər danışırdı. Və yaxud da ana babam da kəndə irmaşdı Şiştəpə kəndinə. Bizdə zəm çay deyilən çay var. O çaydan su çəkib gətirib. Nə tər o? Öz əlinin zəhmətinlə, o öz qüvvəsinlə İnjiner gətirib, İnjiner zəmdən ırmaşdı Şiştəpə hər bir evə pay bölüblər. O pay hər bir insan öz qüvvəsinə əlinə lapat qalıb, qazıb, o suyu gətiriblər zəm çayından düz Şiştəpəyə. Onun adına Dəli Əhməd deyirlər. Dəli Əhməd nəyə görə deyirlər? O işləməyib, öz payını işləməyənə qəmçiliyirmiş ki, niyə payını çəkmirsən? Ona görə anına gələndə deyirlər, deyirlərmiş Dəli Əhməd. Uşaqlığım çox, çox çətin olub. Yadıma düşəndə köyrəlirəm. Heç kim arzu eləmirəm o uşaqlığı. Ona görə ki, mən elə uşaqlıqdan elə bir yaşlı qoca kişi kimi olmuşam.
Rəhmətli anamın yanında həməşə anama kömək edib sümbül yığmağa gedirdi. Sümbül deyirdi, bu buğdanı yığıb, döyüb, onu soyurub, yarma qayırıb. Anam pişirib, biz onunla böyüdürdü. Və yaxud, üzr istəyirəm, çöldən, haşa buradan eşşəklə odun daşıyıb, 12-13 yaşımda mən odun daşıyıb, ot daşıyırdım, gələntə çalırdım. Nələr eləmirdim ki? Həm uşaqlıq devrim elə keçibdi. Həməşə bir yaşlı kişilərlə oturub durmuşam, həməşə onlarla yoldaşlıq eləmişəm. Çox, uşaqlığım çox çətin olub. Adam ağırır danışmağa. Nə bilim, əskəriyə qədər Azərbaycanda, Şəmkir rayonu Şiştəpə kəndində doğulmuşam. Azərbaycanda əskəriyə qədər nə bilim, kolxozda, nə bilim mən traktorda, nə bilim mən əkinçilikdə, nə bilim mən üzüm yığmaqda, nə desən kolxoz işi olubdu. Bir Bəşir Qasımov kolxozu deyirlərdi bizim kəndi. Anama kömək eləmişəm və yaxud da özüm üzə yaşım olanda orada işləmişəm kolxozda. Gəlmişəm əskərliyə, gətiriblər əskərliyə, məni əskərliyim də iş yaxşı olmayıb. Düşmüşəm spesialni rota deyirlərdi bizə seçmə rotada. Məsələn, hər bir şeyi biz eksperiment aparırdıq bizim rota. Nə bilim mən uçeniyələrdə, mən iki əskərliyin iki ilin iki ayını mən qazdarmada yatmamışam. Həməşə trivoga, həməşə bayavoy qatovnüstü, həməşə o Sovetin o devrində Çexoslovakiyada müharibə gedirdi, Afqanistanda, nə bilim, Kitayda qranisiyalar həməşə. Bizə də hazırlıq gördürürlər. Buna baxmayaraq gənə dözüb əskərliyimi elədim. Əskərlikdə də mən yaxşı əskər olduğuma, qoçaq əskər olduğuma mənə Leylinin medalını verdilər. Kesti yola gelen yalnızım. Toytayda yarım kalır, yazın baharım kalır. Öldürür bu dert beni. Bizim ilk adı Ştepe'nin Ayflı olur, Buxara Ayflı. Bir de Dərəli deyirlər. Dərəli ona görə deyirlər ki, dərələrdə olduğuna görə bölük-bölük. Nəsil-nəsil, tayfa-tayfa. Ona görə deyilir. Ştepa da haradasa bir 110 ildir qoyulub o Vişko olan o zadın başındakı Vişko olan o Ştepa'nın adına bizdə burada Maşad İsmail olub. Çox xeyrxun, çox belə öz varınla, öz dövlətinlə cəmaata su çəkdirməyə, torpaq almağa, həməşə özü öz yükü çinini ötürüb cəmaata da hörmət mənasında, tarix olmaq mənasında həməşə kömək deyib. Ona görə də o deyib, hələ bu kəndin adını o Şiştəpənin adına verək. Hələ də qalıb, o da bir 110 ildir. Yəni, bunu deməkdə məqsədim budur ki, gözəl insanlar, buraya xoş gəlibsiniz. Ştəpənin tarixi çox qədimdir. Türk dünyası yaranandan elə Ştəpə də var. Yunus da ki, uşaqlıqdan çox belə Allah Teala insanı yaradanda onun uşaqlığından uşuyuru verir. O da o kişiyə verilib, Allah Teala elə bil bir vergi verib. Gedib Ərəsəydə, Ukrayna kimi şəhərdə özünə məskunlaşıb, qardaşlarını başına yığıb, hamısının da şəraiti yaxşıdır. Özünlə barabar onları da ayağa qaldırıb. Orada da bizim müharibədə hələk olanların 416 Tağandrov diviziyasının abidəsini gedib o arxivdə tozu torpaq deşələnən yerlərdə tapılmayan şeyi çıxardı bizə. Orada abidə qoyur. Bundan gözəl vətənpərvərlər harda var?
Bundan yaxşı harda var? Düşdü adamlar, boz adamlar. Ürək börək eyləyib canında düşdü adamlar, boz adamlar. Ürək börək eyləyib canında düşdü adamlar, boz adamlar. Əzizim tərsə məni, tərsə məni, tərsə məni. Yar salıb tərsə məni. 2013-cü il idi. Dedilər ki, Yunus Əmioğlu orada 41-45'in haqqında nəsə ora dövlətinə subit edir ki, geçənci diviziyadan nə olan? 416-cı diviziya. Bu Azərbaycanlılar olur. Mən deyirdim, Əmioğlu belə bir haqqı hesab var mı? O da dedər, nə qədər vaxt gedib gəlir, amma olsun, mən bunu subit edirəm. Mesela bir deyiştim ki, Abidə Qulu. O için bana çok maraqlı geldi ki, dedim ben bir şeyler söyleyeyim. Gittim o Abidə'nin açılışında doldum. Çok yakışındı. Çok fakirliyim ki, Yunus Əmioğlu kimi insanlar da fakirliyim. Gittim gözümün şahidi oldum ki, bu orada Abidə'nin Araşdı. Ukraynanın bütün bu müharibədə iştirak edənləri gəlmişdi. Yunus Əmioğlu buradan Bakıdan bir neçə nəfər aparmışdı. Bu müharibədə iştirak edənlər onun hamısı orada çıxış elədi ki, nə təhər gəlib, harada çətinliyə düşüblər, hansı çay, dağızda, dirənib o çayı keçiblər. Bax, bunun hamısını orada o axsaqqallar danışdıqca adama çox Dövlət maraqlı oldu. Əmioğlu abidələri düzəldəndə abidəni o Taqanrok. Siz eşidəndə. Bəli, biz eşidəndə biz sanmız da dedik. Sankt Peterburg dedik. O şun dedilər qoymurlar, nə bilim nə, o şun bizə əsədə Əmioğlu Yunus. Ay nəsə kömək, dəstək lazım olar elə. O dedi yox, özüm hər şeyi həll eləyəcəm beləncək. O da halaldır, getdi elə Tabibat elədi, təzdən həmən abidəni biz sonradan da açılışına getdik, gördük, hə, orada nə qədər millət, yerli millət, öz vətənimizin, nə bilim, salif seçilən Həmi də Yunusun orada böyülü, oradadır ki, onlara subut elədi ki, mən, bax, diviziyam sizi müdafiə eləyib. Bəli. Körpələrə, yaşlılara çalışıram, çalışmışam, çalışıram ki, onlara yardımcı olum. Onlara yaxın olum, onların dərdini öyrənim. Onlara nə lazımdır? Ona görə mən onun keçmişdə bunların hamısını acdığını, susuzluğunu görmüşəm. Bəlkə onlar da mənim kimi vaxtda mən ac olanda, bəlkə bugün onlar da acdır. Bunun hamısını mən görmüşəm, bunun hamısının qayğısına qalıram. Mən bu kəndin həm Ağsaqqallar Şurasının sədriyəm, həm ictimai işlərdə fəal iştirak edirəm, həm rayon səviyyəsində Şiştəpəni ağa qaldırıram. Gedəndə də sağ olsun rayon rəhbərləri də yaxşı eşidir. Bunu da etiraf eləmək lazımdır ki, sözümü qəbul edirlər. Ona görə də mən kəndimin uşaqlarından fəxr edirəm, baş əyirəm qavaqlarında. Hamısına başda Yunus olmaq şərti ilə çox sağ ol deyirəm. Harada olurlar olsunlar, elli nüvasının qaydını çəksinlər. Ailələrinin, uşaqlarının, nəsillin, tayfasının. Bunlar birinci bayraqdır. Xalqımızın bayrağı kimi o vətənpərvərlik də bayraqdır. O bayrağı ucatmağı, o qorumağı, onu yaşatmağı hamı bacarmalıdır bir nəfər kimi. Gələcək nəsilləri ötürmək lazımdır. Gələcək nəsil də
o yolları geçsin, o yollarla devam eylesin. Orada bir şehir yadıma düştü, deyir, 100 dəfə peyvend et, 100 dəfə cala, kök öz cırrığında cır kalacaktı. Alçağı ucatsan, o uca da kadar yeri gelen kimi alçalacaktı. Atı at eylemez kızıldan yer, ilan da torpaqdan götürer zehər. Min iller xaraba kalsa bir şehir, yine şehir kimi ucalacaktı. Bugün Bakıdan gözel şehir elə bir dünyada yoktu. Ama ben fəxr edirəm, bir vaxtı bize Gürcün ermi Armiyan deyirlərdi. Ama bugün bizi tanıyıp Azerbaycanlı deyəndə onlar sevinə-sevinə deyirlər ki, pa, Bakı nə danışırsan, ay ora gedə biləydim. Bunun hamısı elə belə heç haradan gəlib düşmüyor. Onun hamısını, onun yaradıcısı var. Allah rəhmət eləsin Heydər Əliyevə. Allah canını sağ eləsin İlham Əliyevin. Bugünləri Azərbaycan elə bir sürətdən inkişafdadır ki, heç bir ölkədə belə inkişaf yoxdur. Bugünləri biz onun qədrini bilməliyik. Bugünləri biz onu görməliyik. Hər bir Azərbaycanlı da ona çalışmalıdır, nəsə eləsin. Arzu eləyərdim ki, bugünləri xalqımız, hökumətimiz çox çalışır, hamının ürəyi yanır. Qarabağ, dilimizdə Qarabağ yarpaq kimi əsir. Dilimiz yarı olub Qarabağ deməkdən, ürəyimiz hamısı oradadır. Mən arzu eləyərdim ki, biz də buradan sevinə-sevinə gedək. Gedək Qarabağda, bax belə sizlə orada görüşək. Siz de orada çekiliş yaparak, hoşumuz gelsin, o güzel yerlerimizde şekil çektirerek. Bunu arzu edirdim. Gördüğünüz gibi, ben Kuranya'da da demiştim ki, benim genç əmioğullarım var, onlar çok kendi için, halkı için yardımcılık edirlər. Bak bu gördüğümüz söylüyor burada belə döyüldü. Daşlıq, qayalıq idi. Bugünləri gördüğünüz gibi görürsünüz ki, benim güzel əmioğullarım, Allah bunların canını sağ eləsin. Bak belə güzel kendi için, halkı için asfalt çektirirlər. Belə güzel ağaçlar basırıb, becəriblər. Baxmayaraq Çiştəpədə su tapılmır. Ancaq bunun maşınla, civlərinin pulundan hər bir ağacı suluyub, bax, bugün belə boya başa çatdırırlar. Allah canlarını sağ eləsin. Bizim belə-belə gənclərimiz daha-daha çox olsun. Bunlar Çiştəpəlidirlər və yaxud bizim nəsilimizə mələhli nəsil deyirlər. Bizim keçmişimiz, babalarımız nə qoyub, biz bugün o yolla gedirik. Mələhlinin də hal-hazırda bizim o keçmiş, bu babalarımıza, dedelerimize Allah rahmet eylesin deyirəm. Onlardan bize elə bir müras qalıb, elə bir sözler yadigar qalıb, elə bir nəsiyyətler qalıb, elə bir gördükləri işlerin nəticəsi olarak onlardan töryən mələhli nəsillin cavanlarına çok sağ olun deyirəm. Bax belə bir gözəllik yaradıb, bir Zivilxananı, Soloyun Zivilxanasını təmizləyib də baba bu çınarları öz civlərinin pulunla, öz zəhmət haqqılarınla, o çöllərdə qazandığı zulümlə gətirib, bax belə kəndin özünə bir gözəllik verir. Bunu öz elinin, öz nəslinin, öz millətinin, xalqının qeyrətini çəkən oğulların adlandır. Yunus, Ukrayna'da bizim buradan gedən, nəinki Mələhlidən, bütün kənddən, Azərbaycandan gedən oğlanların hamısına dayaq olub. Orada Yunus oğlanların hamısının dayağı olubdur. Hamısına şərait yaradıb, iş verir, iş yaradıbdır. O cümlədən kəndimizdə də Yunusun yenə zəhməti hal-hazırda var. Yunus həmişə bura gələndə yenə kəndin fəal üzvlərindən biridir. Kəndimizin işlərində hamısında iştirak edir. Bizim nəsil böyük nəsildir, bizim nəsil işgüzar nəsildir, əməksevər nəsildir, mərd nəsildir. Bax bu gördüyünüz çınarları bizim nəsil salıb, bu yolu bizim nəsil salıb, qəbirstanlığa yol çəkilib,
Qəbirsənliğə su çəkilib, bunun hamısını bizim cavanlar eləyib. Bizim, məsələn, o cümlədən elə bil, Yunusun da orada böyük fəaliyyəti olub, böyük iş olub. Yəni, Yunusla biz fəxr eləmiş həmişə, yenə də fəxr eləyirik. Yunus bizim fəxrimiz olubdur, fəxrimiz olaraq da qalır. Yunusun qaldı o Nikolayevdə qurulan abidədə, mən də biraz məlumatım var, onun haqqında jurnallar mənə də gəlib çıxıb, qəzet gəlib çıxıb, baxmışıq, oradakı fəaliyyəti də sağ olsun. O da bizim başımız uca eldi ki, bizim belə bir əmoğlu burada belə işlər görür. В октябре 2013 года я получил все необходимые материалы после длительного поиска со своим сыном, червоноукраинским сельским главой, капитаном третьего ранга Горбатенко Юрием и при поддержке Юниса Дамировича Алиева установили мы 9 мая, открыли мемориальный комплекс 416-й азербайджанской краснознаменной ордена Суворова стрелковой дивизии. Чем дорога мне память воинов, героев этой дивизии? Во-первых, за Украину дивизия удостоена ордена Красного Знамени при освобождении Мелитополя. За взятие и освобождение Одессы дивизия азербайджанская была удостоена ордена Суворова второй степени. Шли тяжелые бои. И через архив я получил всю информацию. Судьба мне подарила шанс открывать памятник 416-й азербайджанской дивизии. Для меня это вдвойне приятно, потому что я сам родом из Мелитополя, там прожил 18 лет до армии. И мой родной город освобождала 416-я азербайджанская дивизия. Много людей там погибло, я думаю, лучших сынов вашей страны, но жизнь не стоит на месте, поэтому, чтобы их помнили, не забывали, они будут всегда жить в наших сердцах. Вот. Сейчас стоит памятник в селе Украинка. Bu kitab üçüncü kitabdır ki, üçüncü tom. Bu kitabı yazan, o çox mənim həyatımla, çox mənim işlərimlə o tanışdır. O sizə danışa bilər bu barədə, mənim haqqım barədə. Burada bizim abidəmiz, bax burada çox şeylər yazılıb. Bu bizim ən əsas o 416-cı diviziyanın haqqında yazılıbdır burada. Onlar hardan gəlib, hardan başlayıb, haraya qədər gediblər. Bu bizim Azərbaycandan gələn veteranlardır. Burada bizim açılışımızdır. Bu bizim Urusun konsuludur. Gəlib burada, bax burada mənə medal verir. Bu abidənin üstünə gəlibdir. Bu bizim əmoğullarımızdan şəkilimizdir. Burada var, deyim sizə, böyük əmoğlu Temraz. Burada var Araz. Burada var əmoğlu, hamısı əmoğludur burada. Bax, bunun hamısı, bax burada durub bu mikrofonda danışan Temrazdır. Temraz burada toyda xahiş elədi ki, əmoğullar bura çıxsın. Bax, bu bütün əmoğullardır. Burada Vaqifdir, Temrazdır, Nuridindir, Vaqifdir, Şöhrətdir, Araz. Bütün əmoğulların hamısı burada bizim
Hamısı bununla Moğollar. Bunlar hamısı mələhli, nəsili mələhlilərdir. Bizim böyük nəsil, çox böyük nəsildir mələhli deyilən nəsil, olduqca böyük. Bu bizim gördüyünüz kimi abidədir. Bu abidəni mən öz şəxsi cibimi pulumla tikdirmişəm. Ondan əlavə 3 ay mən burada öz şəxsi qüvvəmlə lapatka əlimdə, bax bunu gördüyünüz sahəni 6 sot yerdə burada ağaçlıq meşəli idi. Onu düzəltmişəm. Və yaxud bax bu gördüyünüz abidəni burada qurdurmuşam. Mən çox sağ ol deyərdim ki, uzun müddət bizim burada səfir yox idi və yaxud da heç bir ondan əlavə də bizim var idi səfir, o abidəni heç yada salıb gəlməmişdi. Ancaq mən çox sevindim ki, Azər müəllim Xudiyev bura gələn kimi o nə təri maraqlandısa ki, burada belə bir abidə var. O qədər ona maraq gəldi ki, dekabrın 15-də o gəldi bura, bizim görüşümüz oldu Mirqorodla, nə bilim, öz aqsaqqallarımızla. O mənə dedi ki, hökmən abidəyə getməliydi. Elə bir də hava idi, qarlı hava idi ki, mən dedim ki, Azər müəllim, bəlkəm getməyə, hava yaxşı deyil, yollar bağlıdır, dedi, hökmən getib baxmalıyıq. Allah canını sayılsın, gənc belə energili deyim, belə ürək arzusunla, belə bir səfir o havaya, o günə baxmayaraq, dedi, xalqa lazım deyil. Biz özümüz ora gedək baxaq. Mən ora gedib ziyarətə getməliyəm. Və yaxud da o bu abidənin burada qabağında o gəldi öz əl-əməyinlə oraya ağac basırdı. Orada çəkiliş apardıq. Mən minnətdarlığımı bildirirəm ki, bizim prezidentimizə belə gənc, belə energiçli belə bir səfir bugün Ukraynadadır. Mən getdim Azərbaycanda, kvarteram vardı Bakıda, Nərmanov rayonunda. Mən getdim, kvarteramı sattım, gəldim, o abidiyə mən 50 min dollar oraya mən pul qoydum. Ondan əlavə oraya mən 3 ay orada özüm lapatka götürdüm. Orada düzəlişli yapardım. Orada başladım bu abidəni qurmağa. Abidəni qurandan sonra axtardı Azərbaycanda bu döyüşdə kimlər olubdu. Azərbaycanda 3 nəfər tapdım, gətirdim O abidənin açılışında onlar da gəldi o abidənin açılışına. Fikrim mənim, məqsədim nə idi? Məqsədim mənim bu oldu ki, bu bizim tariximizdir. Bu 11.050 döyüşçü orada döyüşübdür. O 11.050 nəfərin içində bizim 300 nəfər cavan qız uşaqlarımız olub. Onların nə əzab çəkiblər və yaxud o gələn, Azərbaycandan gələn o müharibəlilər, onlar mənə o qədər danışdılar ki, o qədər onlar o gördükləri, o akoplarda onlar dedi, bax bu akopda kim qazdı, nə təhər oldu, hamısını onlar danışırdı. 2013-cü ilin may ayı idi. O vaxtlarda Qərbi Ukraynanın azad edilməsindəki olan şəxslərdən bir neçəsini axtarmalı oldular. Müəyyən oldu ki, mən o diviziyanın, o 416-cı adlı diviziyanın tərkibində o yolu keçmişəm, döyüşmüşəm. Sonra Hüseyin Əliyev, Yunus Dəmiroğlu öz maşını ilə
Nikolayevich kadar bizi karşıladı. 70 kilometre mesafede olan Berezovsk rayonunun Nikolayevich Yüzünü Kuray'da kendine getirdi. Seherisi günü biz de Yunus'un maşınıyla biz oraya geldik. Hele buraya muhtelif cemiyetlerden, teşkilatlardan gelmişti. Bundan elava da bak budu gördüğümüz gibi görürsünüz. Bu Adessa'dan Nikolayev'e Kırım'a giden yolun kırağında böyle bir iznak koydurmuşam. Ki buradan hamı görsün, hamı bilsin ki bunun 5 kilometrinde Azerbaycan diviziyasının abidesi var. Yolun kırağında. Hamı görsün. Burada bizim o Bakı'dan gelen veteranlarımızdı. Bunlar geldi, özleri gördüler. Özleri kazdıkları akopu, bunlar özleri gördüler. Özleri gözlerinden yaş geldi. Bizim cavanlığımızı yada saldık. Bak budur bu insanlardı bak. Sağ olsun Aslanov mövsümü bu çekilişlerin çoxunu o aparıbdı. Veyahut Rövşen Tağıyev bunların çox zähmeti olubdı kongresde. Çox zähmeti olubdı bizim İleri gitmemize həməşə deyiblər, dayanma elə. O yerleri yada salıb, düşünürəm gündüz gecə. O yerleri yada salıb. Belə bir mühtərəm tarixi abidəni, qala adından olan bir abidəni İşıqlandırmanıza görə sizə çox sağ olun deyirəm. Çünki Şəmkir qədim şəhərdir. Şəmkir elə bir ordu qərargahıdır. Şəmkir çox balalar çəkib başından. O Şəmkir qazası filanı, feşmanı, bax bundan sonra ya deyil. Onu göstər. Şəmkir qalası. Şəmkir qalası. Buradanıb cənnət Mamırlara bak, keşmişe bak. Bu zincir bizim o vaxtın qandallı. Bak qandallı, qandallıyırlar, koyuluyırlar. Buna bak, bu atın koydu bak. Hayat buradadır, bu da tüstak. Göylü, əzli, qulları qandallı, zincirdə tüfara zil yapıştırıb. Öz doğma vətənimə Şəmkir rayonu Şitəpə kəndindəyəm. Öz uşaqlığım, öz keçmiş günlərim, bax bu təpələrdə, bax bu gördüyümüz buralarda keçir. Buralarda qoyun quzu otarmışıq. Bax bura mənim ən yadımdan çıxmaz, heç bir yaddan çıxmaz torpağım, vətənim və yaxud keçmiş günlərim buralarda keçib. Bu günləri baxıram belə, özüm-özümə çox sevinirəm ki, əvvəllərdən bu evlər yox idi buralarda, qoyun quzu otlayırdı. İndi o qədər Şitəpə böyüyüb, o qədər yaşıllaşıb, belə baxıb adam özü-özünə sevinir. Allahdan arzu eləyirəm ki, bütün Azərbaycan xalqıma həməşə xoşbəxtlik, belə gələcəyi, həməşə belə yaşıllıq, görkəmli, sevimli olsun. Arzu eləyirəm ki, belə gedə Qarabağın o yüksək təpələrində də belə baxaq, özümüzə sevinç gətirək. Belə baxaq, sevinək, Azərbaycan bayrağını ora sancaq, orada yerlənsin Azərbaycan bayrağı. Mən çox sizə də minnətdaram ki,
sizin de əziyyətiniz var. Ukrayna'da gittiniz, ne kadar əziyyət çektiniz. Geldiniz, burada aktardınız, taftınız beni. Size çok minnettarım. İnsan var, dünyanı tarımar koyar. İnsan var, can veren loğman kimidir. İnsan var, nur səpər, ışık yandırar. İnsan var, fitnəkar şeytan kimidir. İnsan var, yanına alim düzülər. İnsan var, əmrindən başlar üzülər. İnsan var, dilindən mərcan süzülər. İnsan var, zəhərli ilan kimidir. İnsan var, vurğundur bir həqiqətə. İnsan var, dərs deyir min xəyanətə. İnsan var, son qoyur hər müsibətə. İnsan var, dəhşətli tufan kimidir. İnsan var, insanda sədaqət gəzir. İnsan var, üzündə min sifat gəzir. İnsan var, azaflı, mərifət gəzir. İnsan var, yırtıcı heyvan kimidir. Bunlar hamısı insandır. Bizim burada Azərbaycan diasporu var idi. Nəsə onun işləməyə köməkdarlıq edirdim. Nə lazım idi, mən xahiş edirdim ki, bizim Azərbaycan məktəbimiz olsun. Ondan burada sportsmen, gözəl uşaqlarımız, sportsmen uşaqlarımız var. Biz onları irəli çəkək, şahmat, belə-belə müəyyən işlər görməyiz dedin. Sözün düzü çox köməkdarlıq elədim. Bu heç bir şey göstərmədi. Mən başladım burada Heydər Əliyev adına cəmiyyət açdım. Ondan sonra məktəb təşkil elədim. Bizim burada məktəbimiz oldu. Həftənin 6-cı bazar günləri məktəbi təşkil elədik. Azərbaycan dilini, Azərbaycan tarixini biz balınca körpələrimizə başladıq öyrətməyə. Ondan sonrasına 2015-ci ildə sağ olsun Rövşən Tağıyev bu çox bana daha məcburu dedi ki, kongres açaq, gördüm ki, bütün Ukraynada yenilik yaranır, kongres yeniləşir, kongres qüvvələnir. Onlar mən də təhlif elədilər, kongres təşkil elədi, kongres biz hamımız birlikdə Azərbaycan Birləşmiş Kongresi açdı. Bu günə təndə çalışırıq və yaxud bütün nə qədər 10-cu ildən bəri nə qədər bizim Xocalı hər ildə Xocalı biz yada salırıq. Ondan əlavə sağ olsun bizim Aslanov Möysüm gəldi burada cəmaatlardan çox yerdə belə sorğu suallar elədi. Xocalı nə cür tanıyırsınız, nə təri qabil eləyə bilirsiniz. Hər ildə gəlirdi, o da gəlirdi, bizə dayaq olurdu. Rövşən Tağıyev həmişə bizə dayaq olubdu. Bütün adətənələrimizi, Noruz bayramı və yaxud 20-si yanvarı nə təri Azərbaycanda olduğumuz kimi günləri burada da bütün hansı bizim nə brazniklər var, hamısını biz orada bunu burada keçiririk. Siz Yunus Əliyev əsl Azərbaycanlıdır. Baxmayaq ki, artıq
o yaşta insanlar istirahat istəyərlər, haradasa bir uşaq nəvə yanında olmaq istəyirlər. Diasporanın ən fəal insanlarından biridir. Və mən demək istəyərdim ki, o tarix bir əbədi bir Azərbaycan millətinə burada hədiyə eləyibdir. 416-cı diviziya hansı ki, 2-ci Dünya Müharibəsində Avropanı azad eləyərək Ukraynadan da keçib Avropanı azad eləyibdir. O 416-cı diviziyanın abidəsini Nikolay vilayətində təşkil eləyibdir və bugün Odessa, Nikolayev trasında gedərkən siz böyük bir işarə görə bilərsiniz ki, Azərbaycanskaya diviziya, 416-ya motosilkova Azərbaycanskaya diviziya, 416-cı yanında motosilkova Azərbaycan diviziyası. O bizə bir haq verir ki, biz Azərbaycanlılara Ukraynada yaşayaraq öz sözümüzü lazım olan yerdə də deyək ki, bu dövlətin, bu torpaqların azad olunmasında bizim ata-babalarımız iştirak edib və həlak olublar. Yunus müəllimin çoxlu başqa işləri də var. Nikolayev vilayətində diasporamız çox güclüdür. Orada Yunus Əliyevdir, Anar Axundovdur. Çox böyük işlər görürlər. Mən çox razıyam və şadam elə bir Azərbaycanlı bizim ümumi bir komandamızda, bizim Birləşmiş Konqresində fəal iştirakı var. Rövşən Tağıyev sağ olsun, həməşə Konqresi yenidən yenilədi, yaratdı. Bizə çox dəstək oldu, həməşə dəstəkləyir bizi. Bütün hansı təbirlər keçiririk, onda iştirakı da çoxdur. Hər cəhətdə çox sağ olsun, bizə çox-çox dəstəkli olur. Человек широкой души, большого сердца, открытый для общения, понимающий и любящий свой народ, свою историю, понимающий и любящий и ту страну, в которой он живет сегодня. Много у нас народностей и национальностей на Николаевской области, 131 народность и национальность. Каждая по-своему интересна, но азербайджанское общество, оно дружное, понимающее друг друга, могут сказать правду друг другу, могут подсказать, приподнять, помочь в бизнесе, помочь семье материально. Мен Юнус мәлімі 101 yıl önce tanımışam Николаев şəhərində. Və mən Yunus müəllim haqqında çox danışmayacağım, amma qısa öz fikirlərimi Yunus müəllim haqqında deyim. Yunus müəllimin Nikolayev şəhərində bir axsaqqal kimi gördüyü işlərdən, mən deyim, bu bir ilin içində mən Yunus müəllimin gördüyü işlərdən çox maraqlanmışam və onun o necə deyələr, yaratdığı abidənin önündə olmuşam. Yunus müəllim ilk öncə Böyük Vətən müharibəsi illərində bizim 416-cı Taqarlıq diviziyası olub və o Babu Ukraynanın Nikolayev şəhərində vuruşub. Həmin dövrdə bizim burada 11.050 nəfər Böyük Vətən müharibəsi uğrunda vuruşan həmyerlilərimiz olub və onların 300 nəfəri bizim qız gəlinlərimiz olub, cavan qızlarımız olub burada vuruşublar. Öz qanları, canları bahasına ki, Vətən o vaxt Sovetlər Birliyi idi, hamı bir vətən uğrunda vuruşurdu, vətən düşmənlərdən azad olsun. Və Yunus müəllim onların abidəsini ucaldıb burada, 41-45-ci ildə həlak olan Azərbaycanlıların abidəsini ucaldıb, o abidəni öz cibinin xərci ilə, alın təri ilə qazandığı vəsaitin hesabına özü tək heç kim köməyi olmadan o abidəni yaradıbdır. Və burada o abidədən əlavə bütün Azərbaycanımıza xas olan, Azərbaycanımızın milli mentalitetini qorunmasında burada onun yüksək rolu var. Bir aqsaqqal kimi, bir həm Ukrayna Azərbaycanlılarının Nikolayev Konqresinin sədri kimi, həm Heydər Əliyev adına cəmiyyətin sədri kimi.
Mən Yunus müəllimə bundan sonra sağcan arzuluyuram və yeni-yeni arzular var. Burada yeni-yeni layihələr həyata keçirmək istəyir və o layihələrdə mən ona uğurlar arzuluyuram. Bugünə qədər də çalışıram. Çalışdığım nə dərdəllər işdən özüm də razıyam və yaxud məndə olub dikçilər olubdu. Heç kim hamının xətirinə dəyməm, hamı mənim razılığımı eləyibdi, hamı təşəkkürlüyünü bildiribdi. İndi bugünkü günə qədər də çalışırıq, Allaha min şükür. Чтобы как старший брат, он ну, заставляет. Вот это, ну, как сказать, это уже большое дело, я считаю, чтобы, ну, для, чтобы, ну, как сказать, есть, вот скажу, я сам лично видел его идеи, там, делал, хочу сказать, чтобы это для нас это гордость в Украину. Я знаю, какой лично, сколько он там финансов туда вложил, и лично своего труда, ну, скажем, все-таки мы на сегодняшний день не мальчики какие-то там, ну, уже возраста, как сказать, но все равно бегает, как молодой парень, и делает лично своим трудом. На одном из чемпионатов мы познакомились с Юнус Дамировичем. Увидели его патриотический дух, его патриотический настрой, который и подвел нас к встрече с ним. На футболе я узнал, что Юнус Дамирович, так же, как и у меня, есть большая очень мечта открыть Николаеве первую на тот период школу по изучению азербайджанского языка, культуры, традиций и обычаев. Было очень приятно с его стороны услышать слова патриотического духа и сохранение наших корней. Николаев шәһәрендә Юнис Әлиев атлы бер аксакал яшәр. О өмренең сөк хисәсен Гарбелдә яшәр. Һәмишә халал сөйләй. Аксакал Юнисны мен 1991 елда таныш булмышам. Бу генә кимә безнең гөзәл мөнәсәбәтебез бар. Аксакал bizim qərib eldə hamımıza atalıq eləyir, qardaşlıq eləyir. Həmişə çox problemlərə görə bizim Azəri xalqımızın nümayəndələri, qəriblər ona müraciət edirlər. Yunus heç vaxt heç kimi geri qaytarmayır, boş yeri qaytarmayır. Həmişə nə imkanı olub tüm millətə kömək eləyir. Я дал мне координаты, я встретился с Юнисом Давировичем и конечно, было очень приятно. Наше общение было очень интересное всегда. Он понял задачу, помогал нам готовить материалы и так далее, вычитывал. Ну, в общем, оказался помощником, человеком понимающим. Яхыннан таныш оланда, инсаны яхыннан танышма олур. Бахтым, чок гёзэл бир инсанды. Азербайджаны истиян инсанды. Hər bir dəqiqəsi ürəyi Azərbaycan üstündə idi. Yunus müəllim, baxmayaraq, iki oğul övladı var. İkisi də çox təmiz, çox ailə sahibidirlər. Yaxşı oğlanları var. Bu şəhərdə yaşayıb və adlarını, atasının adını həmişə yuxarıda tutan oğlanlardır. Mən hər iki oğlanlarına fəxr edirəm. Ay Yunus qardaşına nəyə deyə bilərəm? Bu həyatda bir dənə arzu var idi ki, bizim babalarımızın, atalarımız, biz o vaxtı balaca olmuşuq, anadan olmamışıq. Bu axsaqqal kişi heç nəyə baxmamış, öz zəhməti ilə, öz zilləti ilə böyük bir dənə abidə qoydurdu. Sağ olsun, var olsun hələ Azərbaycanlı. Вот мы с соседом уже живем 10 лет. 10? Больше. Уже даже больше. Бок о бок.
Когда он пришел, мы еще, конечно, были помоложе, на 12 лет или на 10. Вот, Юра меня помоложе на 5 лет. Но дело в том, что он когда пришел и говорит, вы не возражаете, если около вас поселятся не русские? Это был первый вопрос его. А я ему ответила, говорю, а мне все равно, русские, не русские, лишь бы человек был хороший. Наше поколение, когда подрастало, у нас не было русских, не русских. У нас были немцы и наши. Вот так было. Какое бы ни смотрели кино, немцы и наши. А все, я не могу ничего сказать плохого о людях. Ничего. Мы живем дружно, как своей семьей. Они мне стали давно родными и близкими людьми. Ну, в общем, родные и близкие люди. Вот их не было, я не находила себе места. Думаю, ну, что-то случилось, наверное, уже ждала, уже думаю, ну, уже ж пора и приехать. Начала звонить брату, узнала, как же дела, как. Сказал, все нормально, скоро приедет. Ну, вот такие дела. Азербайджанцы и все национальности, которые населены в Николаеве, они всегда очень хорошо относились к нам, и нам нужно поддерживать с ними дружбу, потому что это взаимопомощь. Они помогали нам в старые времена, а мы поможем им сейчас. Очень отличным примером есть такой человек, как Алиев Юнус Дамирович. Он лицо, скажем так, представитель национальности азербайджанов у нас в городе, потому что о нем знают немало людей. Он сделал много добрых дел, и он просто пример того, что действительно народы должны друг другу помогать. Мы должны помнить славу уже умерших, мы должны это передавать будущим поколениям. И, ну, действительно, спасибо такому человеку за то, что он делает свое дело и просто дает нам знания об этом всем. Size de derdim çok sağ olun ki siz gelip bu gurbet elde bizi aktarıp tapıp maraklanıp asıl Azerbaycan kanı kanınızda coşkun eləyir ki, siz gəlib izləyib, axtarıb tapa bilirsiniz bizi. Minnətdarım sizə, sizin rəhbərinizə, sizi bura göndərənlərə ki, çox sağ olsun deyirəm hamınıza. Gələn ayaqlarınız ağrımasın, Allah canınızı sağ eləsin. Həməşə belə milli olaq, hamımız birlikdə. Kimin nə bacarığı var, ona çalışaq. Biz Azərbaycanlıyıq, biz Azərbaycan oğluyuq. Yeah.